valideynlərsə artıq kiçik yaşlarından övladlarına bu məsələni aşılasalar yaxşı olar. Özü də tək bu məsələni deyil, uşaqlarla daim marifləndirmə işləri aparılmalıdır. İnsanlarla necə danışmaq, itəndə hansı suallara necə cavab vermək və s. istiqamətində. Bu mövzuya əməkdaşımız Vəfa Təyyar qızı diqqət ayırıb süjeti izləyək. Demək lazımdır. Deyilə, mən itmişəm. Mən itmişəm. Mənim. Aparın, narimanı var. Velosipedlə gəzintiyə böyük marağı olan 4 yaşlı İskəndər ictimai yerlərdə həmişə babasının və valideynlərinin onun əlindən tutduğunu deyir. Çünki itməkdən çox qorxur. Amma bu məsuliyyəti heç də bütün valideynlər dərk etmir. Az müşahidə etməmişik ki, insanların sıx olduğu parklarda, istirahət məkanlarında uşaqlar valideyninin əlini buraxır və itirlər. İtmə riski əsasən onların maraqları ucbatından baş verir. Pişiyin, quşun və ya onlara maraqlı gələn nəyin sarxasınca gedirlər ki, bu da valideyndən uzaqlaşmaq ilə nəticələnir. Mütəxəssislərin fikrincə, uşaqlar bu barədə məlumatsız olduqlarından itən zaman kömək üçün hara, kimə və necə müraciət etməyi bilmirlər. Bəzi valideynlər uşaqlarını belə hallara hazırlamasalar da, təhlükənin qarşısına ala bilənlər var. Daim nəzarətdədir. Heç olmur ki, itibdir? Yox, olmur. Mən onu öyrətmişəm, itəndə nə etməyə lazımdır. Məsələn, mən nəyə öyrətmişsiniz, mən onu? Demək lazımdır, babam harada, atam harada işləyir, anam haradadır, harada oluram, bunları öyrətmişəm ona. Mütləq gözdən gərək kənarda olmasın, amma uşağı gərək sərbəst bıraxasın ki, biraz qaçsın, oynasın, aşırışsın, o biləcək. Heç olubmu ki, əlinizdən qaçıb mı, yəni itib? Qaçır, itməyib, yox, itməyib, amma qaçır. Bəlli məsələdir ki, hadisə gözlənilmədən baş verir və insanı seçmir. Yəni, valideynindən uzaq düşən uşaq hər an cinayətkar dəstənin əlinə keçə bilər ya da yol nəqliyyat hadisəsinin qurbanına çevrilər. Bu cür bədbəxt hadisələrdən sığortalamaq üçünsə, valideyn diqqətli olmalı və uşağı marifləndirməlidir. Xarici təcrübədə olduğu kimi uşaqlar telefon nömrələrini, kimliyini, ünvanı əzbərdən bilməlidir. Ya da valideyn bu məlumatları kiçik kağıza yazaraq uşağın geyimlərində yerləşdirməlidir. Uşaq hüquqları üzrə qeyri-hökumət təşkilatı Alyansının sədri Nazir Quliyevin fikrincə, tək az yaşlılar deyil, hətta bir qədər böyük olan uşaqlar da bəzən küçədə gəzərkən valideynini itirir. Bir çox ölkələrdə məktəb şagirdlərini baş şəhərlərə aparıb bu cür onları pilot sınaq testlər edirlər. Tanım şəhərdə hansısa bir ərazidə qoyurlar, onları qısa zaman kənarda müşahidə etməklə onlar tək qaldıqda nə edəcəklərini müəyyən etmək istəyirlər ki, bu uşaqlarda belə testlər uşaqlarda müəyyən vərdişləri formalaşdırır. Valideynlərin nəzarətinə yəni bunlardan ayıra bilirsə, sabah onlarda bir vərdiş halına keçirilir. Sabah istəsə evdə bir gün evdən çıxıb gedəcək, valideynlərin uzaq qalacaq. Bu cür hallarla bağlı ailə qadın və uşaq problemləri ilə bağlı komitəyə də az müraciət daxil olmayıb. Qurum rəsmiləri valideynlərin daha məsuliyyətli olaraq uşaqlarda pis hadisələrdən sığortalanmaq vərdişlərini formalaşdırmağı vacib hesab edir.